Salam hörmətli tamaşaçılar, Dünyaya Baxışda sizinlə mən Anar Fərəcovam. Bugün proqramımızda izləyəcəksiniz. İsrail-Livan sərhəd bölgəsində qarşıdurma olub. İslam Dövləti qrupu daha bir audio açıqlayıb. Kobani qaçqınları evlərinə geri dönmək üçün Türkiyə sərhədinə toplaşıb. İsrail və Livan sərhəddində çərşənbə günü baş vermiş qarşıdurmadan sonra bugün vəziyyət nisbətən sakitdir. Dünən Livanda yerləşən Hizbullah qrupu İsrail hərbi konvoyuna raket hücumu həyata keçirib. İsrail hücumu havadan müdaxilə edib. Hadisə zamanı 2 İsrail əskəri və 1 BMT sülh məramlısı həyatını itirib. Bağlı qapılar arxasında keçirilən görüşdən sonra BMT-nin Təhlükəsizlik Şurası İspaniya sülh məramlısının da ölümünə səbəb olan hücumu pisləyib. İspaniyanın BMT-dəki səfri bildirib ki, onun hökuməti ciddi istintaq aparılmasını tələb edib. O, sülh məramlının ölümünə görə İsrail hökumətini günahlandırıb. BMT baş katibi Ban Ki-moon, döyüşlər və İsrailin hava hücumları ilə müdaxilə etdiyi Suriyadan qalan təpələrinə tərəf atılan raketlərə görə narahatlığını bildirib. İslam Dövləti qrupunun Yapon jurnalistin səsi olduğu deyilən yeni audio mesajda Əmmanın cümə axşamı günəş batana dək intiharçı qadını azad etmədiyi təqdirdə yaraqların ələ keçirdiyi İordaniya pilotunun da başının kəsiləcəyi deyilir. Hazırda Yaponiya və İordaniya rəsmiləri audiodakı səsin Yaponiyalı jurnalist Kenji Goto'ya məxsus olduğunu müəyyən etməyə çalışır. Audio mesajda Goto olduğunu deyən şəxs, terrorçu Sacidə Əl-Rişavi cümə axşamı gününün axırına dək Türkiyə sərhədinə gətirilmədiyi təqdirdə İordaniya pilotunun dərhal qətlə yetiriləcəyini deyib. Çərşənbə günü İordaniya, İslam dövləti yaraqlarının əlində olan pilotla İordaniyada həbsdə olan terrorçu qadının mübadiləsinə hazır olduğunu demişdi. Lakin açıqlanan səs yazısı girov mübadiləsində girovlardan hansınınsa dəyişdiriləcəyini vəd etməyib. Təhqiqatçılar Boston yaxınlığındakı Riviera şəhərindəki bir mənzildə yoxlanış keçirir. İndoneziyada aviasiya rəsmiləri deyib ki, ötən ay Yava dənizinə düşən Air Asia 8501 təyyarəsi kəskin sürətlə havaya qalxdıqdan sonra bir anlıq asılı qalaraq dənizə doğru istiqamət alıb. Həmin vaxt təyyarəni pilot köməkçisi idarə edirdi. Mətbuat konferansında İndoneziya Milli Nəqliyyat Təhlükəsizliyi Komitəsindən təhqiqatçılar qara qutudakı səs yazısına istinadən bildirib ki, Airbus A320-də nasazlıq barədə siqnal təyyarəyə qalxarkən başlayıb və daha sonra istiqaməti dəyişərək dənizə düşənədək davam edib. 6000 uçuş saat təcrübəsi olan pilot köməkçisi qəza baş verən an sükan arxasında olub. 20000 uçuş saat təcrübəsinə malik olan İndoneziyalı pilot isə uçuşa nəzarət edirdi. Təyyarədə olan 162 insanın hamısı hadisə zamanı həlak olub. Dalğıcılar təyyarə qalıqları arasından cəmi 70 cəsəd çıxara bilib. Suriyanın Kobani qəsəbəsini əks etdirən şəkillər qəsəbənin viran vəziyyətdə olduğunu göstərir. Kürd döyüşçüləri ABŞ hava hücumlarının dəstəyi ilə aylarla gedən döyüşlərdən sonra Kobani'də nəzarəti ələ alıblar. Şəhərin viran qalmasına baxmayaraq, yüzlərlə Kobani qaçqını Türkiyə sərhədinə evlərinə geri dönmək üçün toplaşıb. Kürd qüvvələri çərşənbə günü qaçqınların qarşısına alaraq şəhər ətrafında döyüşlərin hələ də davam etdiyini bildirib. Kobani'nin qubernatoru Amerikanın səsinə bildirib ki, İslam dövləti döyüşçüləri hələ də şəhər üçün təhlükə olaraq qalır. Malayziya təyyarəsində həlak olanların ailələrinə kompensasiya ödəniləcək. Malayziya Hava Yolları rəsmən keçən il MH370 təyyarəsinin yoxa çıxmasının qəza olduğunu elan edib. Beləliklə, təyyarənin 239 sərnişinin həlak olduğu qəbul edilib. Bu qərardan sonra həlak olanların ailələri kompensasiya üçün hava şirkətlərinə müraciət hüququna yiyələnib. Malayziya Mülkü Hava Şirkətinin rəhbəri qəza ilə bağlı qərarı televiziya vasitəsilə elan edib. Boeing 777 təyyarəsi 2004-cü ilin mart ayının 8-də Kuala Lumpur'dan Pekinə uçduğu zaman Hind okeanı üzərində yoxa çıxmışdı. İstintaqla bağlı ətrafı məlumat yaxın günlərdə açıqlanmalıdır. Qəzanın səbəbi və hadisənin baş verdiyi yerdə araşdırma davam etdirilir. Ancaq qəza ilə bağlı dəlil, səs və məlumatların qeydiyyatının olmaması araşdırmanı çətinləşdirir. Bugün Dünyaya Baxışda sizə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın Səsinin studiyasından mən Anay Fərəcov sizinlə xudahafizləşirəm. Siz isə Amerikanın Səsini həmişə olduğu kimi amerikanınsesi.org-da izləməyə davam edin. Sabah eyni vanda görüşənədək. We'll be right back.